sizlərə çox maraqlıdır. Niyə 11:01? Bəli, həftə ərzində biz Azərbaycan 10 ən hit musiqisi və bir xarici musiqi sizlərə təqdim edəcək. Keçin də olaraq 10 olmasa. Də gündəmdə hər zaman qalmağı bacaran Nadir Qafarzadənin toyların ən hit musiqisi Maral mahnısıdır. Maral, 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 eşkinə düşdüm maral. Maral, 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 eşkinə düşdüm maral. Bizim bağçaya bir gəl, bağçadan arın olam. Dağlarda qarın olam, sənin yarın mən olam. Bizim bağçaya bir gəl, bağçadan arın olam. Dağlarda qarın olam. Dokuzuncu yerde Könül Kerimov. Onlar bizi ayrı saldı, neylesin ürek. Bunca sevgi bir oyunmuş, oynadı felek. İndi çok uzaksa sana yetmeyir elim. Sensiz yaşamak çetinmiş, bilendim gerek. 8-ci yerdə o qızın hələ də niyə o məhlədən keçdiyini bilmədiyimiz ifacı Ədalət Şükürov. Dinlədik. 7-ci yerdə isə yeni gənc qruplardan olan Dostlar qrupu. Nə dedim ki, mən sənə söylə nə? Nə etdim ki, mən sənə nə? Günahım varsa susma de söylə nə? Küstürüb səni mənə. Qəlbinə dəydim, xətrinə dəydim. Söylə nəydim, ax neylədim. Qəlbinə dəydim, səhvim varsa düzəldərəm. Burda nə var ki, üzr istəmək bir qızdan ayıb deyil ki. Səhvim varsa düzəldərəm. Burda nə var ki, üzr istəmək bir qızdan ayıb deyil ki. Altıncı yerdə səhnəmizə gətirdiyi dinamikası ilə seçilən Rauf mənfi 40 dərəcə. Mən atıram etibarsız və yarımçıq dostlarımı, mənasız mahnılarımı, sigaret paçqalarımı. Atıram səninlə çəkdiyim şəkillərimi, unut soyuq gecələr deyim sözlərimi. Atıram orijinal CD və DVD disklərimi və yığdığım illəri ilə qiymətli şey şüylərimi. Qoyuram sevgimi ötən 20-ci əsrdə, sevgini dondurmaq lazımdır bizə əslində. Münasibət mənfi 40 dərəcə. Gecəni sevən insanlar üçün dəlisiyəm gecəni. Dəlisiyəm gecənin, sakiniyəm mən artıq. Bu zəhirli gecənin, silinməz o izlərin. Bir an könlüm keçərin, aşıqiyəm. Sıra 4-cü yerdə Röya Ayxan. Sakit səs
gənc müğənnilərimizdən olan Orxan Nürvətli, can sağ olsun. Mən kədərlə yaşaram yalnız, tək cananın canı sağ olsun. Hər ikimizin sevərəm yerinə, öləməyəcən mən, üzüm ağ olsun. Mən kədərlə yaşaram yalnız, tək cananın canı sağ olsun. Hər ikimizin sevərəm yerinə, öləməyəcən mən, üzüm ağ olsun. İkinci yerdə sevgisini sübut etmək üçün o mənəm deyən Məlsümə Damla. Eşitsən bir ağac yanır, o mənəm, o mənəm. Görsən bulaq susuz qalıb, o mənəm, o mənəm. Eşitsən bir dəli ağlayır, o mənəm, o mənəm. İki qarın gözüm sənsiz ölürəm. Nəhayət gəldik çıxdıq birinci yerə. Səhnəmizin sevimli bacılarından olan sevinç bacıları dostum. Sənə nəfəs qədər bağlayam dostum. Bizi bir-birimizdən ayırması var. Başqa biri varsa məhv olaram ben. Dostumu canımdan qoparması var. Onluğumuzu dinlədik növbə xarici musiqimizdədir. Xarici musiqimizdə yer alan Enrique Iglesias'dan El Perdón. Dijeron que te está casando, tú no sabes lo que estoy sufriendo. Esto te lo tengo que decir. Cuéntame, tu despedida para mí fue dura. Cena que te llevo a la luna y yo no supe hacerlo así. Te estaba buscando por la calle gritando. Esto me está matando. Sin ti y tú sin mí, dime quién pueda ser feliz. Esto no me gusta, esto no me gusta. Es que yo sin ti y tú sin mí, dime quién puede ser feliz. Esto no me gusta.
falta. Oh, yeah. Oh. Dicen que uno no sabe lo que tiene hasta que lo pierde, pero vale la pena luchar por lo que uno quiere. Verilişimizin sonuna gəldik, çatdıq. Verilişimiz haqqında təklif və iradlarınızı bildirmək üçün aşağıdakı Facebook ünvanımıza yollaya bilərsiniz. Və eləcə də təbriklərinizi. Sağ olun, sizinlə Ləman idi.